Bizim tətbiq etdiyimiz karantin rejimi bugünkü gündə bizə öz nəticəsini verir. Çünki biz görürük ki, bizim yoluxmaların sayı stabilləşib. Yəni düzdür, 500-ün üzərindədir, amma artmasını, belə deyək, iki qat artması hansı ki ola bilərdi, gözləyə bilərdik, biz onu hal-hazırda görmürük. Bu da bizə imkan verir ki, biz müalicə müəssisələrimizdə çarpayı fondumuzu doğru istifadə eləyək, xəstələrimizə normal tibbi xidmətimizi göstərə bilək ki, bu bizim üçün çox önəmlidir. Bugünkü gündə heç bir halda, heç bir tibb müəssisəsindən kənarda, mən belə deyim, tibb müəssisəsindən kənarda biz xəstələri müalicə etmirik. Bilirsiniz, biz öncədən karantin müəssisəsi olaraq bizim atletlər Olimpiya kəndini istifadə etmişik. Bəli, orada bəzi xəstələrimizin qəbul olunması və müayinə nəticəsində çeşidlənməsi həyata keçirilir. Amma bundan kənarda heç bir xəstələrimizin müalicəsi bugün yəni həyata keçirilmir.